Salam əziz izləyicilərimiz, salam Elmir Əmraş kanalının dəyərli izləyiciləri. Bugün sizlərə dəniz yolunda, Mərdəkanda polis akademiyasından aşağı düşəndə dəniz yolunda 8 sotun içərisində 2 mərtəbəli 360 kvadratlıq bir evimizin təqdimatına gəlmişik. Biz hal-hazırda həyətdə bir balaca bir guşə düzəlib. Hansı ki burada istirahat eləmək üçün çox gözəl bir guşədir. İstirahat eləmək üçün mərkəzdə belə bir qazla düzəlmiş bir şey var. Amma kömür zat da yığıb orada nəsə bişirmək üçün mümkün olan bir yerimizdir. İstirahat eləmək üçün bir yerdir. İnşa olunub. 8 sotun içərisində inşa olunub evimiz. Evimizin tam olaraq yanında gözəl bir, böyük bir filtrli və daşma hovuzumuz var. Hovuz inşa olunub. Əlavə olaraq evimiz ağıllı sistemlə yığılıb. Telefonla uzaqdan idarə olunan evimizdir. Hal-hazırda kamera sistemi əlavə olaraq isə ağıllı ev adlana bilər. Bugünkü gündə bütün hər şey çox gözəl, standartlara uyğun olaraq təmir olunub, müştərilərimizə təklif olunur. Qəşəy bir evdir, çox super evdir, izləməyə dəyər. İçəri keçirik, mərkəzdən keçən kimi, bu mərkəzi qapıdan əlavə olaraqsa sağ tərəfdə maşın giriləsi bir avtomatik qapı, maşın girir, dayanır orada, burada maşın girə bilər, burada o üçündür. Sol tərəfdə isə bizim mangalimiz. Kebabxanamız inşa olunub. Kebabxanamızın yeri bütün istipolla təhciz olunub. İçərisində isə söhbətgahın içərisində kebabxana, söhbətgah. Yanları hamısı cam balkonla təhciz olunub. Bu isə bizim evimizin qarşısı. Görürsünüz, buradan tam olaraq görünüş. 2 mərtəbə 360 kvadratdan ibarət olan balkonlarla, eyvanlarla bir yerdə 360 kvadratdır. Monolitlə inşa olunub. 4 yataq otağı var. Bir qonaq otağı. İndi isə biz keçirik evimizin qarşısına. Bura bizim daşma hovuzumuz. Daşma hovuzumuzun yanında da belə bir fontan şəlalə inşa olunub. Görürsünüz. Su səsi demək olar ki, insana biraz sakitlik gətirir. Bura isə bizim həyətimizdə hovuzun böyründə bir sanitar qovşağı. Bu kombi otağı həyətdə olan söhbətgaha aiddir. Evin kombi otağı isə İçəridədir, həyətdədir. Gedirik indi biz evimizə keçək. Mən hovuzun qarşısı ilə gedəcəm, mərkəzi yoldan keçməyəcəm. Bütün işıqlandırmamız çox superdir. Dekorativ ağaclardan istifadə olunub, yaşıllıq zonası qəşəng. Oraya isə bizim bayaq mən göstərdiyim istirahat otağı. Burada hovuzumuz bölünüb. Görürsünüz, hovuzda belə bir pilləkən yığılıb, böyük bir hovuz, dərinlik. Burada isə uşaqlar üçün, çimmək üçün dayaz bir guşə yaradılıb. İndi isə biz keçirik evimizin içərisinə. Keçək biz evimizin daxilinə. Evimizin daxilinə də sizi tanış edəyik. Buyurun, əziz izləyicilərimiz, xoş gəlmişsiniz. Evimizin daxilinə keçirik biz. Evin daxilinə keçən kimi böyük bir hol bizi qarşılayır. Qarşımızda ikinci mərtəbəyə qalxan əl işləri ilə, taxtalarla işlənilmiş bir pləkən. Sağ tərəfimizdə bizim böyük bir qonaq otağımız. Sol tərəfimizdə isə bizim mətbəximiz yerləşir. Ümumi olaraq bir dənə sanuzel var. Mən birinci keçəcəm mətbəxə. Mətbəxlə sizi tanış edeyim. Bura bizim mətbəximizdir. Mətbəximizin qarşısında isə cam balkonla yığılmış bizim birbaşa bisetkaya, söhbətgaha, əlavə olaraq hovuza baxan bir yanları isə cam balkonla bağlanmış, tam olaraq açılan bir söhbətgahımızda, belə deyim, terasımız var. Söhbətgah həyətdə olduğuna görə, bura isə mətbəxin qarşısında yığılmış terasdır. Terasla da mətbəxin arasında yenə də cam balkon yığılıb, ayrılır. Kim istəsə bağlaya bilər. Keçirik. Birinci mərtəbəmizdə bizim bir ümumi sanuzelimiz, əlavə olaraq isə bir yataq otağımız var. Bura isə bizim birinci mərtəbədə yerləşən bir yataq otağımızdır. 320 kvadrat yaşayış sahəsidir. Evimizdə divar kağızlarından istifadə olunmuyor. Hamısı əl işləri ilə, əl işi ilə, yəni ki, kraskadan istifadə olunaraq divarlar hamısı kraskanandır. Heç vaxt, yəni dağılmayan, xarab olmayan bir kraskadan istifadə olunub. Həmişə öz rəngin özündə saxlayan bir kraskadır. Bura isə bizim ümumi, birinci mərtəbədə yerləşən ümumi sanuzelimizdir. Əziz izləyicilərimiz, bura isə bizim böyük bir qonaq otağımız. Çılçıraqlar, işıqlandırma asılıb, pərdələr hamısı asılıb. Birinci mərtəbədən tam olaraq siz tanış oldunuz.
Biz indi isə qalxacaq, sizləri dəvət edirəm, ikinci mərtəbəyə qalxaq, ikinci mərtəbə ilə tanış olun. Yenə deyirəm, evimizin içərisində əl işləridir hamısı. Əl işləri ilə istifadə olunaraq divar kağızı vurulmayıb. Qalxırıq ikinci mərtəbəyə. Biz ikinci mərtəbədəyik. İkinci mərtəbədə bizim 3 yataq otağımız yerləşir. Böyük bir yataq otaqları. Hal-hazırda burada isə böyük bir eyvanımız durur. Eyvanımızın qarşısında da belə bir belə deyim, dəhlizimiz, dəhliz, üzr istəyirəm sizlərdən. Dəhliz, dəhlizimizin qarşısında isə kiçik bir eyvan, birbaşa həyətə baxan eyvandır. Bu eyvanlardan əlavə olaraq yataq otaqlarında özlərinin eyvanı var. Burada isə bir yataq otağımız yerləşir. Özünün sanuzeli olan yataq otağı. Çox gözəl, qəşəng, 2 mərtəbəli, super inşa olunmuş bir evimizdir. Mərdəkanda Buzovna Polis Akademiyasının arxasında yerləşir. Bravo marketdən dənizə düşən ərazidə. Vətən, təzə açılmış Vətən restoranına çatmamış. Sağ tərəfdədir, dəniz yolunda yerləşir evimiz. Bura isə bizim ikinci yataq otağımızı. Buranın da eyvanı var. Görürsünüz, kiçik bir eyvanı var. Həyətə baxır. Yaşıllıq zonasına və hovuza, həyətin ön tərəfinə baxan bir eyvanımızdır. Bu yataq otağının da özünün, buradan keçirik, bir sanuzeli. İkinci mərtəbədə olan istilik hamısı atapleni sistemləri ilə, bataryalarla təchiz olunub. Birinci mərtəbəmiz isə birinci mərtəbənin bütün hamısı isti polla təchiz olunub. Biz isə indi keçirik biz axırıncı yataq otağına, böyük bir yataq otağıdır. Bu yataq otağının özünün qardrobu, əlavə olaraq isə sanuzeli var. Qardrobdan, sanuzeldən əlavə böyük bir eyvanı var. Qarşıya baxan eyvanı var, hovuza. Bu qardrob, bu isə sanuzel. İkinci mərtəbədə yerləşən bütün yataq otaqlarının özünün sanuzeli var. 3 sanuzel, 3 yataq otağı və bir yataq otağının özünün qardrobu. İki yataq otağında özünün eyvanı var, hansı ki həyətə baxır. Biz isə indi keçirik eyvana. Son olaraq sizlərə həyətdə yerləşən çıxaq. Çox gözəl görsənir buradan. Gözəl bir mənzərədir. Həyəti bir də, qardaşım, əzizim, bir dənə həyəti belə yuxarıdan görsək, həyətin görüntüsü çox gözəldir, qəşək görsənir. Çox super təmir olunub evimiz. Əziz izləyicilərim, solun olaraq sizlərə bir daha məlumat verim. Evimiz Polis Akademiyasının arxasında dəniz yoluna, Şüvalana gedən yolda, dəniz yolunda Dalga Arenaya çatmamış, Vətən restoranına çatmamış sağ tərəfdə yerləşir. 8 sotun içərisində inşa olunub, 2 mərtəbəli bir evimizdir. 360 kvadrat. Dəhlizlərlə, eyvanlarla bir yeri 360 kvadratdır. Ümumi olaraq yaşayış sahəsi isə 320 kvadratdan ibarətdir. Bugünkü gündə isə ev sahibi tərəfindən 595 min manat start qiymətlə bazara, müştərilərimizə təklif olunur. Endirim olunacaq. Evimiz yenə deyirəm, ağıllı sistemlə yığılıb, telefonla idarə olunur. Qapıların açılması, bütün hər şeyin idarə olunması telefonla idarə olunan bir evimizdir. Çox keyfiyyətli təmirə malik olan evimizdir. Çox sağ olun, bizi izlədiyiniz üçün. Bizi izləməyə davam edin. Like eləməyi, abunə olmağı, paylaşmağı unutmayın. Allah Taala inşallah icazə versə bizə yarın, sabah 21:00-da sizinlə görüşmək ümidilə. Təşəkkürlər.